müstəntiq işi özünə məxsus icra eləyib. Halbuki Azərbaycan yazılmayan qanunlardan mənə cavab verir. Kanalımıza müraciət edən Quba rayon sakini Etibar Vəlixanov deyir ki, onun babasının vərəsəliyi payı Xaçmaz rayon notarial idarəsinin əməkdaşı Firdovsi Məmmədov tərəfindən qanunsuz şəkildə ləğv edilib. Şikayətçi bununla bağlı dəfələrlə adiyyatı qurumlara məktub ünvanlayıb, lakin onun işinə düzgün baxılmayıb. Şikayətçi məsələ ilə bağlı Baş Prokuror Kamran Əliyevə məktub ünvanlayaraq onun işinin araşdırılmasını və düzgün qiymətləndirilməsini xahiş edib. Lakin yenidən iş araşdırılması üçün Xaçmaz rayonuna göndərilib. Daha ətraflı şikayətçinin özündən eşidək. Salam, mən Vəlixanov Etibar Vəlixanoğlu, Quba rayon Hacı Hüseynli kənd sakini. Mənim bu video müraciət etməyimdə səbəb Azərbaycan Respublikasının Baş Prokurorluğu Kamran Əliyev cənablarıdır. Hörmətli Kamran müəllim, sizə mən dəfələrlə ərzə ilə müraciət etdim. Ərzəmi siz göndərdiniz götürüb İstintaqa Nəzarət İdarəsinə, Respublika Prokurorluğunda. İstintaqa Nəzarət İdarəsindən Əli Abdullayev adlı bir məmur götürdü işi göndərdi Xaçmaz rayon prokurorluğuna. Bu bizim Xaçmazın Qubanın kuratorudur Əli Abdullayev. Xaçmazı göndərdi Xaçmaz rayon prokuroru Rəşad Məmmədov isə götürdü işi verdi müstəntiqə. Müstəntiq işi özünə məxsus icra eləyib. Halbuki Azərbaycan yazılmayan qanunlardan mənə cavab verir. Mən ərzəmdə bildirmişdim ki, mənim atam rəhmətə gidib, babam da rəhmətə gidib. Babamdan atama çatan vərəsəlik payı Xaçmaz rayon notarius kontrol xüsusi notariusu Məmmədov Firdosi Surəddin oğlu tərəfindən əlindən alınıb, yəni ləğv olunub. Mən vərəsəliyim. Halbuki vərəsəlik ləğv olunması notariusun səlahiyyətində deyil, bu məhkəmə səlahiyyətindədir. Məhkəmənin qətnaməsi olmadan, mənim icazəm olmadan vərəsəlik payı ləğv olunması nə deməkdir? Mən bu işlə bağlı yenidən götürüb sizə ərzə ilə müraciət etdim. Xaçmaz rayon prokurorun qərarından sonra. Siz götürüb yenə də işi göndərdiniz İstintaqa Nəzarət Baş İdarəsinə. İstintaqa Nəzarət Baş İdarəsi yenə verdi işi Xaçmaza. Xaçmaz rayon notarius prokuror Rəşad Məmmədov götürüb cinayətkara sorğu verir ki, Firdosi Məmmədovu nəzərdə tuturam. Siz cinayətkarı törətmisiniz, törətməmisiniz. Təbii ki, o cinayəti etiraf eləməz. Firdosi Məmmədovun verdiyi bir sorğuya cavab işi bağlayır. Bu hansı qanunda yazılır? Bu nə deməkdir? Azərbaycanda prokurorluq orqanı deyən bir qurum var. Amma o qurumun xidməti, fəaliyyəti həddən artıq zəifdir. Çox pis qiymətləndiririk. Yəni ki, Əli Abdullayev, Fəqan Mahmudov, İstintaqa Nəzarət Baş İdarəsinin rəisi. Bir də ki, Xaçmaz rayon prokuroru Rəşad Məmmədov, müstəntiqi Xaçmazın prokuroru Qüdrət Həmidov. Yəni, bunlar yəni, Azərbaycanda özünə məxsus qanunlar qoyurlar. Azərbaycan yazılmayan qanun. Mən bildirmişim ki, mənim vərəsəliyim ləğv olunub. Atama çatan, mənə çatan vərəsəlik payı ləğv olunub. Bu götürüb, mənə yazır ki, sizin babanız 40 il bundan əvvəl avtomobil satıb. Məni istintaq materialı kimi bunu göndərir. Mənim babam sağlığında, yəni ki, 40 il bundan əvvəl hansı avtomobil satıb satmayıb, ona mənə nə adiyyatı var? Mən ümumi vərəsəlikdən söhbət açıram, daşınmaz əmlak mülklərdən. Mən daşınar əmlakdan heç bir söz deməmişəm. Yenə də mən götürüb prokurorluğa təkrar müraciət etdikdə, təkrar müraciətmə uyğun olaraq mənə qərəzli yəni cavablar verilir. Xahiş edirəm, bu işi öz nəzarətinizə götürəsiniz. Öncədən sizə minnətdarlığımı bildirirəm.